bak, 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 bu dəqiqə gələn xəbəri sizə çatdım. Saatına baxın. Saatına baxın, saatına baxın, saatına baxın, saatına baxın. Görürsünüz. Qabil bəy, Qabil bəy dəqiqləşdirdim. Baboşa, Baboşa evi balaca Heydər veribdi. Balaca Heydər, yəni İlham Əliyevin oğlu. Əlirza ibn Heydər, Heydər ibn İlham, İlham ibn balaca Heydər. Yəni balaca Cumadarın nəvəsi, Cumadarın nəvəsi, nəvəsi, Nəcibəxanın nəvəsi. Ay sağ ol hələ. Bu dəqiqələrdə dəqiqləşdirdim. Baboşa evi balaca Heydər veribdi. Söz yox, mamasıyla, papasıyla danışıb Mehriban Əliyevanın istəyi üzərinə verdirir. Balaca Heydər artıq Baboşla görüşməyə başlayıbdı. Cinsi əlaqəyə girir balaca Heydər Baboşla. Baboş da deməli Baboş da Heydərdən ev istəyib. O, cinsi əlaqəyə girib Baboş balaca Heydərlə. Xoşu gəlib də. Cinsi əlaqəyə girib və Baboş cinsi əlaqəyə ikinci dəfə girəndə ev istəyibdi. Heydər də Mehribanı məsələni Heydər Əliyev balaca Heydər Mehriban Əliyevaya anasına bildiribdi və Mehribanın istəyi ilə razılığı ilə Baboşa Port Bakuda qiyməti 400 min manatdan baha olan ev verilibdi Baboşa. Bax, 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 and olsun Allaha general attı mənə məlumatı. Dəqiqəsinə baxın. Baba, dəqiqəyə baxın, dəqiqəyə. Bir saatdan çoxdur yayındayım, 6-7 dəqiqədir məlumat gəldi. Dəyərli vətəndaşlarım, dəyərli soydaşlarım, görürsünüzmü?